Sentyabrın 25-26-sında Dövlət Turizm Agentliyi ölkənin kütləvi informasiya vasitələrinin 50-yə yaxın əməkdaşının iştirakı ilə Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya qoruğuna mediatur təşkil edir. Mediaturun məqsədi UNESCO-nun mədəni irs siyahısına daxil edilən Xınalıq və Köç yolu mədəni landşaftı ilə jurnalistlərə tanış etmək, bu ərazinin ümumdünya irsi elan edilməsinin üstünlükləri və turizm potensialına təsiri ilə bağlı ictimaiyyəti bilgiləndirməkdən ibarət olub. Mediatur zamanı yeni yaradılmış Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və etnografiya qoruğunda görüləcək işlər, kəndin ərazisində aparılan təmir və bərpa işləri ilə bağlı bilgi də açıqlanıb. Biz hal-hazırda Xınalıqda, Xınalıq və Köç yolunun başlanğıcındayıq. Bura dəniz səviyyəsindən təxminən 3000 metr hündürdə yerləşir. Yol Xınalıqdan başlayır və Hacıqabul rayonunda bitir. Ümumi yol boyu 6 rayonu əhatə edir bu yol və yol boyu 30-a yaxın tarixi abidə mövcuddur. Dünya irs siyahısına daxil olarkən Xınalıq ərazisi iki kriteriya üzrə daxil olmuşdu, meyar üzrə. Bu, üçüncü və beşinci meyarlardır. Üçüncü meyar Xınalıqın qışlaq yaylaq heyvandarlığını yaşadılan Qafqazda, yəni sonuncu, ən kompleks yaşandığı sonuncu bir ərazi olmasıdır. Beşinci kriter isə Xınalıqın qışlaq yaylaq heyvandarlığının təbiətlə harmoniyalı şəkildə, yəni təbiət resurslarından dayanıqlı şəkildə istifadə edərək dünya, dünyada iqlim dəyişikliyi, təbiət resurslarından dayanıqlı inkişaf kimi və əsas o trend məsələlərində bir növ model təşkil edir. Tədbir çərçivəsində artıq Xınalıq və Köç yolu ərazisinin təkcə xalqımızın deyil, bütün bəşəriyyətin mədəni irsi hesab olunduğu, bu ərazinin UNESCO-nun ümumdünya irs siyahısına salınmasının Azərbaycan mədəni irsinin dünyada tanıdılmasına kömək olacağı, həmçinin dünyanın mədəni turizm sahəsində Azərbaycanın mövqeyinin güclənməsinə xidmət göstərəcəyi qeyd edilib. Bu mühüm hadisənin öz növbəsində ərazinin turizm potensialının reallaşdırılmasına yardım edəcəyi də vurğulanıb. Qoruq ərazisində mövcud olan zəngin mədəni turizm resursları sayəsində regional turizm bazarı üçün unikal mədəni və təbiət turizm məhsulları yaradılması mümkün olacaq. Bu da öz növbəsində Köç yolunun keçdiyi kənd və qəsəbələrin ərazisində turizm sahəsində özünü məşğulluğun inkişaf etməsinə səbəb olacaq. Köç yolu 6 rayonu əhatə etməklə 200 kilometrlik bir məsafəni əhatə edir və bu da məhz həmin ərazidə və həmin rayonların ərazisində də turizm məhsullarının, hiking, ekoturizm, kemping kimi yeni turizm məhsullarının yaranmasına öz töhfəsini verəcək. Bütövlükdə isə özünü məşğulluqla yanaşı mikro və kiçik sahibkarlığın inkişafında özünü təcəssüm etdirəcək. Qeyd olunub ki, UNESCO-nun qərarı Xınalıq sakinlərinin köçəri mədəniyyətinin tanıdılmasına, o cümlədən Köç yolu üzərindəki əsrlərlə yaşı olan maddi və qeyri-maddi mədəni irs nümunələrinin qorunmasına mühüm töhfə verəcək. Ümumilikdə demək olar ki, bizdə 4 il müddətində 21-ci ildən 24-cü ilə qədər 60 evin layihələndirilməsi nəzərdə tutulub və layihələndirmə və bərpa tikinti nəzərdə tutulmuşdur. 2021-ci ildə 16 evin tikinti bərpası tamamlanıb, sakinlər evlərinə köçürülmüşdür. 22-ci ildə 11 ev təmir bərpa olunub. Hal-hazırda 23-cü ildə 20 evin bərpa tikintisini başlamışıq. Onların da haradasa 17-sini təhvil verməyə düşünürük. Yəni hava şəraiti imkan versə hamısını təhvil verməyə çalışacağıq. Qalan gələnlə də 24-cü ilə də 18 evimiz qalır. Gələnlə də o işləri bitirəcəyik. Bildirilib ki, Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya qoruğunun yaradılması həm yaylaq, həm qışlaq, həm də mövsümü Köç yolunda ekoturizmin inkişafına xidmət edəcək. Burada kemping, hiking kimi turizm məhsullarını əhatə edən turizm sənayesinin inkişafına təkan verəcək. Yeni elan edilən qoruğun ərazisi dünya irs ərazisidir. Bu, təbii ki, Xınalıq üçün, tək Xınalıq üçün yox, ümumiyyətlə Azərbaycan üçün, Azərbaycanın turizm potensialı üçün də çox böyük, əhəmiyyətli bir qərardır. Ən əvvəl Xınalıqın tanıdılmasına, bütün dünyada tanıdılmasına və bura dünyanın artıq hər yerindən turistlərin cəlb olunması üçün böyük bir əhəmiyyət kəsb edir. Bundan başqa Xınalıq və bu dediyimiz Köç yolu üzərində, hansı ki 6 inzibati rayonun ərazisindən keçir həmin Köç yolu və o yolun üzərində çoxlu mədəni, maddi mədəni irs abidələri var, nümunələr var və bu baxımdan da mədəni irsimizin qorunması baxımından da çox böyük əhəmiyyət daşıyır həmin bu qərar. Mediatur çərçivəsində həmçinin qoruq ərazisində mədəni tarixi irsimizin qorunması, turizm infrastrukturunun yaxşılaşdırılması istiqamətində aparılan təmir və bərpa işləri ilə bağlı bilgi verilib. Həmçinin Dövlət Turizm Agentliyi və BMT-nin inkişaf proqramının birgə həyata keçirdiyi Azərbaycanın regionlarında dayanıqlı turizmin inkişafına dəstək layihəsi çərçivəsində Xınalıqda turistlərə qonaq evi istiqamətində xidmət göstərən 16 sahibkara su qızdırıcısı, soba və qaz plitəsi təqdim olunub.
xarici turistlerin bura dikkati marağı çoxdur ve bu dikkat marağı artık o UNESCO'ya daxil olan abidə sayesinde 200 kilometrelik həmin kök yolu sayesinde artık biraz da daha dikkati ve marağı cəlb edir. Bu da xınalıların hayatında daha əhmiyyətli bir rol oynayır. Necə ki, xınallar artık öz məhsullarını burada hazırladığı kənd təsərrüfatı məhsullarını birbaşa bazara çıxış olmadan elə burada yerində de sata biləcəklər. Qeyd edək ki, sentyabr 18-də UNESCO-nun Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında Xınalıq və Köç yolu mədəni landşaftı UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilməsinə dair qərar qəbul edilib. Sentyabrın 4-də Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə Dövlət Turizm Agentliyinin tabeliyində Xınalıq və Köç yolu Dövlət Tarix Mədəniyyəti və Etnografiya qoruğu yaradılıb. Yeni qoruq ərazisi Xınalıq kəndini və 6 rayon arasından keçən 200 kilometrdən çox uzunluğu olan Köç yolunu əhatə edir. Sahib Məmmədli Elçin, Əsəd, Qafqaz TV üçün.